hər kəsə salam. Bu dərsimizdə biz JavaScript-də random rəqəmlər necə əldə edə bilərik ondan danışacağam. Birinci console log yazaq, yəni ekranda nəticəni yazdırmalıyıq. Mən random rəqəmi necə əldə edirəm? Məs obyektimiz var idi. Məs obyektin içərisində random adlı bir metod mövcuddur. Bu metod bizə random bir rəqəm verir. Gəlin baxaq. Görürsüz ki console log-da random bir rəqəm gəlir. Səhifəni yenilədikdə bu rəqəm də hər dəfə dəyişir. Amma diqqət edin, bu rəqəm 1-dən kiçikdir. Yəni ki, bizim bu ifadəmiz məs obyektinin random metodu bizə 0-dan 1 arasında bir ə, ə, ədəd verir. Təbii ki, bu rəqəm ə, random gəlir. Yəni ə, seçili deyil, bizim tərəfimizdən seçilmir. Amma mən əgər istəsəm iki rəqəmli ədəd ə, olsun. Onda nəyin əməliyəm? Təbii ki, biz nə edək? 1-dən 0 arasında. Onda mən birini 100-ə vursam nə edəcək? Bu eləcək 100. Deməli, 100-dən 0 arasından artıq bir rəqəm əldə etmiş olacağam və bu zamanda görünüş kimi 47 rəqəmini görmüş oluram. Təbii ki, bura nöqtədən sonra rəqəmlər var, yəni kəsr hissəsi var, belə deyək. Bu kəsr hissəsini itirmək üçün də Massin özündə bir funksiya var idi, daxil metod var idi. Gəlin biz artıq bunu bu şəkildə yazaq. Mass. Bu trunc olaraq yazılan bir metod var. Bu metodun içərisində həmin ifadəni işlədirəm. Bu metod neyndirdi? Kəsr ədəd varsa onun tam hissəsini götürürdü. Artıq mənim iki rəqəmli, yəni 0-dan 100 arasında belə deyək. 0-dan 100 arasında random rəqəmləri mövcuddur. Gördüyünüz kimi hər dəfə fərqli rəqəmlər əldə olunur. Əgər siz bu random rəqəmlərin limitini uzatmaq istəsəz, sadəcə burada sıfırların sayını artırmaqınız kifayət eləyir. Yəni gördüyünüz şəkildə. JavaScript-də bu şəkildə random ədədlər yaradıb onlardan istifadə edə bilərsiz. Bir sualınız varsa şərh bölümində qeydilin və mənə dəstəyə olmaq üçün kanala abunə olub videoya like atmağı unutmayın. Hələlik, növbəti dəstə də görüşənədək.